Qara qutularının təhlil prosesi və ilkin nəticələrin əldə olunması üçün azı 2 ay tələb olunur deyə jurnalistlərə açıqlamasında Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər bunu səsləndirib. Görüntülər təqdim edək qəza ilə bağlı. Nazir bildirib ki, əldə olunan məlumata əsasən 20 hərbçinin həyatını itirdiyi hadisə zamanı öncə hərbi nəqliyyat təyyarəsinin quyruq hissəsi qopub, ardınca isə C-130 3 yerə bölünüb. Yaşar Gülərin sözlərinə görə hadisə bölgəsində aşkarlanan qara qutular hazırda TUSAŞ şirkətinin mütəxəssisləri tərəfindən araşdırılır. C-130 tipli hərbi nəqliyyat təyyarələrinin 1957-ci ildən istifadədə olduğunu xatırladan nazir həmçinin də qeyd edib ki, sadəcə 1999-cu ildə bir mühərrikdə yanğın hadisəsi baş verib. O zaman da təyyarə təhlükəsiz şəkildə eniş edib. Bu onu deməyə əsas verir ki, C-130 ümumiyyətlə təhlükəsiz bir təyyarədir. Bilirsiniz ki, C-130'un qəzaları ilə bağlı xeyli xəbərlər var idi.